Xüsusi karantin rejiminin tətbiq edildiği paytaxt ərazisində qaydaların pozulmamasına nəzarət ciddi şəkildə davam etdirilir. Şəhərin müxtəlif istiqamətlərində qurulan nəzarət yoxlanış postları, eləcə də polislərin sayı artırılıb. Postlarda istisnasız olaraq bütün nəqliyyat vasitələri saxlanılır və istər sürücü, istərsə də sərnişinlərin çölə çıxma icazəsinin olub-olmaması yoxlanılır. Postlarda ləngimə halları və bunun nəticəsində sıxlığın aradan qaldırılması üçün Dövlət Yol Polisi əməkdaşlarının bort kompüterlərinə yeni proqram yazılıb. Bunun sayəsində cəmi 5 saniyəyə vətəndaşın icazəsinin olub-olunması müəyyən olunur. Müşahidələrimiz onu göstərdi ki, posta yaxınlaşdığı halda maska taxmağın vacibliyini hələ də başa düşməyənlər var. Bir maskadan istifadə edin. Bir maskadan niye istifadə eləmişsiniz? Zahmet olsa tek bir maskadan istifadə edin. Göz değil. Harada tek bir maskadan istifadə edin. Tamam, zahmet olsa. Elə icazəsiz çölə çıxanlara da rast gəldi ki, karantin rejiminin tələblərini pozduqları üçün müvafiq qaydada cərimələndilər. Məsələn, sizə cavab gəlmir və siz evdən çıxmışsınız. SMS-də cavab gəlmədən evdə çıxmağa qəti qərar aldım. Xahiş edirəm sənədlər təqdim edin. Yaratmısan ki, gəlmişəm. Bu postpostun nəyə qədər bu? Başa düşdüm, mən xahiş edirəm. Tabi eləmişsin, siz əks halda biz sizi bölümə qalın. Qeyd edək ki, 26 iyun gecə yarısından etibarən sutqa ərzində xüsusi karantin rejiminin tətbiq edildiyi ərazilərdə qaydaların pozulmasına görə ümumilikdə 2094 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib. Yılmar Məmmədli, Vasif Miradəmoğlu, Baku TV.